Salam, bugün sizə dünyada ən çox mükafat alınmış sumo strategiya oyunu haqqında məlumat verəcəyik. Gəlin açıq görək, içərisində nələr var? Bu oyun 6 yaşdan yuxarı uşaqlar üçün nəzərdə tutulub, ən azı 2 nəfərin oynaya biləcəyi strategiya oyunudur. Oyunun qaydasına gəldikdə isə oyun sumo-yapon güləşi məntiqi ilə qurulub. Oyunun məntiqi rəqibin daşını oyun sahəsindən kənara çıxartmaqdır. 6 ədəd daşı kim kənara çıxartdısa qalib olur. Oyun daxili bəzi qaydalar var. Məsələn, bərabər sayılı daşlar bir-birini tələyə bilməz. Daha sonra araya salaraq daşları itələyə bilmərik. Ancaq arxası boş olarsa, o zaman itələyə bilirik. Və çox saylı daş az saylı daşı itələyə bilər. Amma az saylı daş çox saylı daşı itələyə bilmir. İtələməyə qaydasına görə isə maksimum 3 daş bir-birini itələyə bilər. Əgər 4 daş olarsa, bu zaman itələmək olmaz. 2 daş, 1 daş və 3 daş itələyərək rəqibin daşını kənara çıxarda bilir. Oyun bu formada davam edir. Rəqibdən ilk 6 daşı kim kənara çıxartdısa qalib olur.